Ən böyük indi, yəni bu saat naqislik, hansı ki, indi müsəlmanlarda baş verir, o da Allah təbarəkə və təalənin kitabını tərk etmələridir. Allahın kitabını tərk etmək. Lakin biz dəqiq bilirik ki, kim Allahı sevirsə, onun kitabını da sevməlidir. Niyə? Yəni, ona görə ki, Quran Allahın kəlamıdır. Ona görə ki, Quran Allahın kəlamıdır. Yəni, mümkün deyil ki, Allahı sevəsən, amma onun kəlamını sevməyəsən. Yəni, mümkün deyil ki, Allah təbarəkə və təaləyə məhəbbəti iddia edəsən və onun kitabını həftələrlə oxumayasan. Yəni, bu ola bilməz. Mümkün deyil ki, yəni, Allahın rəhmətinə nail olmaq istəyəsən, amma Quranı oxuya bilməyəsən. Vallahi, qardaşlar, yəni, bu ən acınacaqlı haldır ki, Allaha məhəbbəti iddia edən şəxs onun kitabını sevmir. Ona görə də sələflərdən biri buyurur ki, bilmək istəsən ki, Allaha məhəbbətin hardadır, bax öz həyatında Quranla necə məşğul olursan. Quran həyatında hardadırsa, deməli Allah sevgisi, yəni Allaha sevgin bir o qədərdir. Ona görə alimlər deyir ki, Quranı eşitmək, Quranı tilavət etmək min əzamil qurubət. Allaha yaxınlaşmaq üçün ən böyük əməldir. Yəni insan Allaha yaxınlaşmaq istəyirsə, ən böyük yaxınlaşmaq Allaha Quranı tilavət edib onu istimə eləmək, yəni eşitmək. Yəni ona görə müsəlman daim Quran eşitməlidir. Həmçin kim öz əqlinin, yəni ağlının inkişafını istəyirsə, bəsirətinin açılmasını istəyirsə, həmçinin fəhminin güclü olmasını istəyirsə, Allahın kəlamına nəzər eləsin. Allahın kəlamına baxsın. Allah təbarəkə və təala öz kitabında nə qədər deyir? Əfələ təqilun, əfələ tətəfəkkərun, əfələ tətəzəkkərun, əfələ təzəkkərun, əfələ tübsirun. Məgər görmürsünüz, məgər təfəkkür etmirsinizmi, məgər zikir etmirsinizmi? Yəni, yoxsa sizin qəlbinizdə qıfıl mı var? Vallahi, qardaşlar, yəni bir oğlan, bu misal daim deyirəm, bir oğlan bir qızı sevəndə, o oğlan sevdiyindən ismarıcın gəlməsini, yəni ismarıcın gəlməsini necə gözləyir? Yəni ondan xəbəri, yəni o qızdan xəbəri nə halda gözləyir həyatında? Və ya xəbər gələndə o necə diqqətlə oxuyur onu? Bir hərf belə buraxmır. Hətta vallahi o sevdiyi qızın sözlərini, kəlmələrini xatirə kimi yazır və yatanda yastığın altına qoyur. Niyə, qardaşlar? Niyə bu belədir bu hal? Onun üçün ki, onun sevgilisidir. Niyə? Ona görə ki, məhəbbəti var. Aydındır. Yəni, bu, hətta bu indi məxluqlardadır. Amma Allahın misalı daha ucadır. Bizim, daha doğrusu möminlərin Allaha məhəbbəti daha böyüdür. Ona görə bizim Allaha məhəbbətimiz varsa, yəni onun kitabı ilə necə məşğul olmayaq? Necə olmalıyıq onun kitabı ilə? Subhanallah. Yəni biz sevdiyimiz Rəbbin kəlamını az oxuyuruq. Allah təbarəkə və təalə buyurur ki, وَلَقَدْ يَسَّرْنَا الْقُرْآنَ لِلذِّكْرِ. Biz Qur'anı xatırlayasınız deyə, başa düşəsiniz deyə asanlaşdırdıq. فَهَلْ مِنْ مُدَّكِرِ. Gör, heç anlayan var mı deyir Allah təbarəkə və təalə. Lakin kimlər ibrət alır, qardaşlar? Allahın kitabından kimlər ibrət alır? Allah təbarəkə və təalə buyurur ki, اِنَّ فِي ذَٰلِكَ لَذِكْرَ. اِنَّ فِي ذَٰلِكَ لَذِكْرَ. Burada, yəni bu kitabda, bu kəlamda, bu kitabda ibrət var. Kimlər üçün? لِمَنْ كَانَ لَهُ قَلْب. Qəlbi olanlar üçün. Yəni kimin ki qəlbi var, kimin ki qəlbi diridir, onlar üçün zikir var Allahın kitabında. İbrət var, öyüd, nəsiyyət var. Ona görə biz Allahın kitabının mənalarına diqqətlə baxmalıyıq. Onun mənaları haqqında fikirləşməliyik. İbn Teymiyyə rahimahullah, Şeyxül İslam, baxmayaraq ki, elmdə məqamı yüksək idi, rahimahullah bütün elmlərə sahib olmuşdu. Yəni, İslam elmlərini çox dəqiq və çox geniş bilirdi. Şeyxül İslam buyurur ki, ömrümün axırında ən peşman olduğum şey Quranın mənaları ilə çox məşğul olmamağım oldu. Yəni, kaş ki, bütün həyatımı Quranın mənası ilə məşğul olardım. Ən peşman olduğu şey oldu həyatının axırında. Subhanallah. Yəni, insan, yəni biz,
Yəni Allah təbarakə və təala da istəyirəm ki, bizim hər birimizi islah etsin və onun kitabını yəni oxuyub haqqı ilə tilavət edib başa düşənlərdən etsin. Həqiqətən Allah təala buna qadirdir. Və sallallahu alə nəbinə Muhammed və alə alihi və sahbihi əcməin. İhlasla.com saytı tərəfindən təqdim olundu.